Yanvarın 11-də Azərbaycan da rəsmi səfərdə olan İslam Dünyası Elm, Təhsil və Mədəniyyət Təşkilatı, yəni İseskonun baş direktoru Salim bin Muhammed Əl-Maliki Azərbaycan Respublikasının Mədəniyyət Naziri Anar Kərimovla görüşüb. Görüşdə Azərbaycan UNESCO arasındakı əlaqələr, Qarabağ ərazisində vandalizmə məruz qalan Azərbaycanın maddi irsi və digər zəruri məsələlər müzakirə olunub. Qeyd edək ki, Azərbaycan Respublikası 1991-ci ildən etibarən UNESCO-nun üzvüdür. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva 24 noyabr 2006-cı il tarixində İSESCO-nun xoşməramlı səfəri adına layiq görülüb və bu tarixdən etibarən Azərbaycanla İSESCO arasındakı əlaqələr yeni inkişaf mərhələsinə qədəm qoyub.